Biz bununla bağlı sosial şəbəkədə partiyalara reaksiyamızı verdik. Ümumiyyətlə, mövqeyimiz də ondan ibarətdir ki, bu biabırçılıqdır, yəni bu rəzillikdir, bunun başqa bir adı yoxdur. Səbəb nə olur olsun, nə olur olsun, Qarabağ uğrunda, vətən uğrunda, torpaq uğrunda sağlamlığından qurban vermiş, qazi olmuş insanlara qarşı belə kobudluq, belə qanunsuzluq, belə rəzillik, rüsvayçılıq eləmək olmaz, yəni olmamalıdır. Yəni yenə qeyd edirəm, mənim üçün qətiyyən maraqlı deyil ki, həmin o qarşı durmada hüquqi baxımdan kim haqlıdır, yəni ki, soqar mı, yoxsa əllər mi? Mənim üçün orada bir məsələ önəmlidir. Biz bugün ərazisinin 20% işğal altında olan bir dövlətik və qarşıdan da bizim hələ vətən uğrunda bir müharibəmiz ən azı gözlənilir. Belə bir şəraitdə sən zamanında torpaq uğrunda əlil olmuş, belə deyək, qazi olmuş, sağlamlığını itirmiş, bədən orqanlarını itirmiş insanlara qarşı belə təhqiramiz davranmaq, onları şiddətə məruz qoymaq, döymək ancaq xəyanətdir, provokasiyadır və gələcəkdə insanların vətən uğrunda vuruşmamaq üçün belə deyək bir bəhanələr üretməkdir. Mən qətiyyətlə pis deyirəm, bu rəzilliyi, bu biabırçılığa səbəb olanların birbaşa dövlət tərəfindən ən sərt formada cəzalandırılmasını tələb edirəm. Yəni burada həm o şiddətin içində bilavasitə iştirak edən o mühafizətçidir və yaxud da kim olur olsun odur, həm də bu göstərişi verən sokaq rəhbərliyinin və yaxud da kiminsə birbaşa cəzalandırılmasını tələb edirəm. Yəni bizdə dəyərlər var, toxunulmaz olan nüanslar var. Onlardan biri də Qarabağ qazilərimizdir, Qarabağ əllərimizdir, Qarabağ uğrunda döyüşən insanlarımızdır. Olmasın indi bir parça torpaq, olmasın indi nə bilim sokarın bir 30 metr torpağı, 5 sot torpağı. Güya orada tək o əlilin mi evi qanunsuzdur? Orada villalar var, evlər var, eşiklər var. Bəsdirin bu biabırçılıq, bu soyğunçuluq insanlara qarşı elədilər. Yəni qətiyyətlə pis deyirəm, öz başınalıq hesab edirəm. Hakimiyyət də buna reaksiya verməsə, bu da hakimiyyətin biabırçılığı rəzilliyi olacaq. Yəni biz partiya olaraq tez bir zamanda ən sərt formada bu biabırçılığı törədənlərin cəzalandırılmasını tələb edirik.